Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselatu vesselamu ala seyyidina ve habibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve alihi seyyidina ve قال رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي قال امام صادق عليه الصلاه والسلام كان فيما وعز به لقمان ابنه يا بني واعلم أنك ستسأل غدا إذا وقفت بين يدي الله عز وجل عن أربع شبابك فيما أبليت وعمرك فيما أفنيت ومالك مما اكتسبت وفيما أنفقت الحمد لله رب العالمين پیغمبر و آل پیغمبرین جمال کمالنا صلوات هدیه الله Birbirimizin zevati hakkında, kalanlarımızın ruhu hakkında, İmam Zaman ağamızın tecili zuhuruna, ağanın salamatlığına, nazenin kalbinin bizden razı ve hoşnut olmağına hatir salavat ediyyele. Allahümme salli ala Muhammed, ali Muhammed, Hastalarımızın şefa tapmağından ötəri, zindanda günahsız yatanların tezlikcə zindandan azad olmaqlarına görə, müşküllərimizin, düğünlərimizin açılmağına görə, borclarımızın əda olunmağına xatir, alim-i ulema, arif-i rəfa, seyyid-seyyidələr, haqqı boynumuzda olan valideynlər, ustadlar haqqında da salavat hədiyyə elə. Allah köməyimiz olsun inşallah. Əvvəla bugün bayram münasibəti ilə, qurban bayramı münasibəti ilə əvvəla İmam Zaman ağamızı yolunu gözlədiyimiz, ağamız, sərvərimiz, intizarında olduğumuz ağanın məhsərinə təbrik ərz eləyirəm saniyən. Dünya müsəlmanlarını və o kəslərin ki, qəlbləri Peyğəmbər və Ali Peyğəmbərlə məhəbbəti ilə döyünür və bu məclisdə hazır olan mümin qardaşlarını Əmir Əl-Müminin Əli İbn Əbi Talib əleyhissəlamın şiələrini təbrik edirəm və təbrik ərz edirəm. Allaha and verirəm öz izzəti cəlalı xatirinə. Allah Teala və Təbarək gələn ilimizi inşallah İmam Zaman ağamızla bu bayramları keçirməyi bizə nəsib eləsin. Peyğəmbər və Ali Peyğəmbər cəmali kəmalinə salavat hədiyyə elə. Tamamı bəşəriyyət, insanlar, böyüdən, kiçikdən, cavan, qoca, qadın, kişi fərq eləməz. Hamısının möizəyə və nəsihətə ehtiyacı var. Möizə və nəsihət insanın ruhunun qidasıdır.
insanın ruhunun gıdası nasihatle, muizeyle, Allah'ın kelamıyla insanın ruhu gıdalanar. Necə ki insanın cisminin gıdaya, yemeye, qəzaya ihtiyacı var, insanın ruhu da o cür deyil. Necə ki insan cismen bir neçə gün qidalanmasa cismi məhv olub aradan gedər, insanın ruhu da o cür deyil. Əgər insanın qəlbi, ruhi nəsihət eşitməyə, muizə eşitməyə məhv olub aradan gedər, fərqi yoxdur kim sənə nəsihət eləyir. Görərsən bir balaca uşaq insanı nəsihət eləyər. Görərsən yaşı azdır, amma Allah Teala səni muizə eləmək üçün o uşağı dilə gətirir, dindirir. Bunlara diqqət eləmək lazımdır. Hətta hədis də var, eşitmişsiniz, Peyğəmbər əleyhissalam buyurdu, ya Əli, məni muizə elə. Düzdür, Peyğəmbər və Əhl-i Beytin muizə eləyəni, onlara təlim verən, onlara nəsihət verən Allahın özüdür. Bunlar ki, bir nurdular, Peyğəmbər və Əli və Əhl-i Beyt, o cəhətdən Peyğəmbər buyurdu, ya Əli, mənə nəsihət elə, məni muizə elə. Hətta Əli əleyhissalam buyurdu, ya Rəsulallah, biz bildiklerimizi səndən eşitmişik, indi sənə nəsihət eləyək. Qərəz, insanın ruhunun qidası nəsihətdir və bu aləm, Allahın xəlq elədiyi bu aləm fərq eləməz. İnsan əgər biraz təvəccüh eləyə, biraz diqqət eləyə, aləmin özü insana muizə eləyər. Nəsiyyətin mənası nədir? Nəsiyyətin mənası budur ki, insanların qəlbi Allaha yaxın ola, yaxınlaşa. Vay o gündən ki, insan gələ məclislərə, otura xütbələrdə bu cəhətə ki, hədis əzbərliyə, vay o günə. Qur'an ayəsi əzbərliyə, o cəhətə gələ bir adət halını ala bu məclislər, onun faydası yoxdur. Əl-ilmu hicabul əkbər. İnsan eşitdikcə o zaman ki əməl eləmir, o eşitdikləri onun üçün bir yük olur. İnsan üçün bir yük olur eşitdikləri. Bəzi insanlar var, fərq qoyur filan kəsin möcüzəsi və filan kəsin möcüzəsi. 5 nəfər gedir tutaq filan alimin xutbəsinə, 5 nəfər gedir filan alimin xutbəsinə. Amma xutbənin, nəsihətin, muizənin mənasını dərk eləmir. Biz tələbə olan vaxtında salavat Peyğəmbər və Ali Peyğəmbərə Allahumma salli ala Muhammad və Ali Muhammad və Ali biz tələbə olan vaxtda böyük alimlərimiz, əxlaq ustadlarımız bizə tövsiyə eləyərdilər ki, hədisləri hər gün bir hədis yazın və o hədisə hər gün əməl eləyin. Görün, nə qədər müvəffəq olarsınız o gün. Əl-qeybətu əşəddu minəz-zina. Qeybət zinadan pisdir, şiddətlidir. Bu hədisi məclislərdə, muizələrdə, alimlərdən dəfələrlə eşitmişik. Amma bir oturub bunu düşünmüşük ki, bu hədisə nə dərəcədə əməl etdik, sonra başqa şeylər istəyirik. Və yaxud müxtəlif hədislər biz onları yazırdıq, qoyurduq mütaliyə mizimizin üstünə, o hədisə o gün əməl eləyirdik. And olsun Allaha, çox çətindir. Yəni biz bəzən bacarmırdıq o hədisə əməl eləməyi, pozurduq o əhdi. Allahla qoyduğumuz əhdi pozurduq. Nəsiyyətdən qərəz insanın Allaha yaxınlaşmağıdır. Fərqi yoxdur ki, muizə eləyər. Görərsən, aləm muizədir. İnsan biraz diqqət eləyər.
Allah rəhmət eləsin Həsənzadə-i Amili ruhuna bir salavat hədiyə elə. Həsənzadə-i Amili çox böyük qumun böyük alimlərindən, böyük şəxsiyyətlərindəndir. Biz ağanın məhsərində dəfələrlə olmuşuq, ariflərdəndir. Ondan qeyd eləyirlər ki, bir gün gördük ağa Məsumə xanımın hərəminin kənarı ilə yol gedir öz evinə tərəf. Bir nəfər də o cahillərdən, qanmazlardan biri gəldi, tanımır o qədər müəmməm, o qədər əmmaməli, orasında işim yoxdur. Deyir, gəldi o çəpəllərin kənarındakı güllər əkilmişdi, qızıl güllər. Gəldi sinəsinin suyunu atdı o çəpərin ot birisi tərəfinə, düşdü gülün üstünə. Diqqət elə. Deyir, Həsənzadə-i Amili heç nə demədi, çəpərin qapısını açdı, girdi içəri, cibində olan yaylığı çıxardıb gülü sildi gülün üstünü. Və ağlaya-ağlaya bu kəlmələrə dedi. Dedi, ey Allahın ayəsi, mən o kəsin yerinə səndən üzr istəyirəm. Ey Allahın ayəsi, sənə ehtiramsızlıq oldu. Adi bir şeydir, baxanda diqqət eləyəndə gör, nə aləm var bu vaqiənin, bu hadisənin içində. İnsan bunları axtara, insan bunları axtarıb tapa, görər ki, aləm möizə ilə doludur, aləm nəsihətlə doludur. Allaha yaxınlaşmaq, mən həmişə demişəm, bəzən insan möcüzə istəyir. Musanın əsası əcdahaya çevrilə, bir möcüzə ola, insan imanın üstünə iman gələ və yaxud Peyğəmbər əleyhissalam xatəmül ənbiya ola, ayı Şəqqül qəmər eləyə, iki yerə bölə, bu baxa imanın üstünə iyi. Bəzən insanlar axtarır, möcüzə axtarır. Amma möcüzə en qədər aləmdə. Adi bir insan diqqət eləyə, uşağın doğulmasına, dünyaya gəlməsinə, nütfənin ana bətninə daxil olmağı, orada uşağın pərvəriş tapmağı, qana çevirir, Allah sümi verir, Allah ruh verir. 9 ay o suyun içərisində qalır, qidasız. Qidalanmır bizim kimi, ağızdan çörək yemir, yemək yemir uşaq. Ana bətnində 9 ay qidasız göbəyin vasitəsi ilə, qanın vasitəsi ilə ananın canından, qanından qidalanır. Aya, bu möcüzə deyir. Vallah diqqət eləyən üçün möcüzədir. Uşaq dünyaya gələndən sonra ki, dişi yoxdur. Yeməkləri həzm eləyə. Allah Taala ananın qanını, həmin o qan ki, uşaq onu ilə qidalanırdı ananın bətnində. Uşaq dünyaya gəlməmişdən yazırlar bir neçə günlər qabaq onu ananın döşündə südə çevirir. Həmin o qandır. Bu möcüzə deyir. Uşaq dünyaya gəlir, bütün uşaqlar baş tərəfdən gələr dünyaya. Heç bir uşaq görməzsən ki, ayaq tərəfdən. O da olar istisnai hallar ki, uşaq ana bətnində çevrilə. Bütün uşaqlar ana bətnindən baş tərəfdən gələr dünyaya. Allahın lütfü möcüzəsi deyir. Əgər insan ayaq tərəfdən dünyaya gəlsə, heç bir insan salamət olmaz. Heç bir insan sağ qalmaz. Ayağı da sınar, əlləri də sınar. Amma Allahın lütfünə bax. Bunlar hamısı möcüzədir. Bunların hamısı möizədir. Bunların hamısı nəsihətdir ki, insan Allaha yaxınlaşa. Əmir əl-müminin Əli ibn Əbi Talibin bir gözəl kəlamı var. Buyurur, insanın bir dəfə nəfəz alıb verməyində minlərlə nemət var. Heç insan düşünmüsə, bir dəfə bax, nəfəz alıb veririk, minlərlə nemət var onda. Biz amma düşünmürük. Bizim nəfəz alıb verməyimiz üçün gələk ağaclar öz vəzifəsini əncam verə. O bitkilər ki var, Allah xəlq eləyib dünyada, onlar oksigen verə, karbonu ala, oksigen qazın bıraxır.
oksigeni verə, ki sən nəfəs ala biləsən. Ağacın oksigen verməyi üçün gələk dəryalar pak ola, təmiz ola okyanlar. Okyanlar təmiz olmasa ağaclar qidalanmaz. Diqqət elə. Okyanların təmiz qalmağı üçün o Allah ki nəhənglər xərq eləyib dəryalarda, okyanlarda nəhənglər, balıqlar, balinalar, akulalar, o xəstə balıqlar ki vardı, ölü balıqlar ki vardı, onları yeməsələr dəryalar təmizlənməz. Və s. və s. bilmədiyimiz şeylər nə qədərdir. Gör nə qədər zəncirvarı bir-birinə bağlıdır. İmam Əl-Əl-Əsəlam buyurur, insanın bir nəfəz alıb verməyində minlərlə nimət var. And olsun Allaha, əgər insan doğumuşundan ta qiyamətə qədər ibadətdə ola, səcdədə ola anını, ibadətdə ola, qiyamətə qədər. Allahın verdiyi bir nimət onun əvəzində ola bilməz. Bilirsən, hardan dəlil götürürəm? Özümdən demirəm. İmam Sadıq əleyhissalamdan bir rəvayət düşdü yadına ki, Allah dindirir adamı, Allah dindirməsə insan danışmaz. İmam Sadıq əleyhissalam buyurur, bir nəfər vardı zahid abidlərdən. Bir mağara özü üçün, bir dağda məskən tutmuşdu, bir mağarada, o mağarada məskunlaşmışdı, ömrünün axırına qədər o mağarada qalıb ibadətlə məşğuldu. Tərki dünya deyək, yəni insanlardan uzaq bir yerdə ibadətlə məşğuldu. Ta ömrünün axırına qədər. Bu abidin də qaldığı mağarasının qapısının ağzında bir nar ağacı var idi. Allah ona hədiyyə eləmişdi. İmam Sadıq əleyhissalam buyurur, bu insan, bu abid onlardan qidalanıb ibadət eləyərmiş. Hətta onlardan qışa da saxlayarmış özü üçün, onunla qidalanarmış. İmamın kəlamıdır. İmam buyurur, bəli, o abid dünyadan getdi. Qiyamət günündə həmin abidi gətirərlər məhşərə, sual-cavab hesab kitabı Allahın məhsərinə. Allah buyurar ki, ey mənim mələklərim, atın bu bəndəmi cənnətə, behiştə. Mən bu bəndəmlə, fəzilətimlə, rəhmimlə rəftar eləyirəm. Diqqət elə sözə. Və bu abid də bir ömr ibadət eləyib Allaha. Buna biraz pis gəldi, yəni belə deyək, imamın sözü ilə. Ki, mən o qədər ibadət eləmişəm, ömrümün axırına qədər. İndi Allah məni rəhməti ilə, fəziləti ilə cənnətə aparır. Ədaləti harada qaldı? Dedi, ilahi və Rəbbi, mən ki ömrümün axırına qədər sən ibadətdə olmuşam, səcdədə olmuşam, istəyirəm sən məni ilə ədalətlə rəftar eləyəsən. Allah buyurdu, ey mələklərim, bəndən məndən ədalət istədi, mənim ədalətimi tələb elədi, mənim boynumdadır bu bəndəmlə ədalətlə rəftar eləyəm, ədalətlə hesab kitab çəkin ondan. Bəli, mələklər nə qədər ki bu abid ibadət eləmişdi ömrünün axırına qədər, onu qoydular tərəzinin bir gözlə, o ömrünün axırına qədər yediyi narlardan bir dənəsini qoydular tərəzinin bir gözlə. O bir dənə, dənə nar ağır gəldi. Diqqət elə. Baxdı, gördü, yox. Məna aləmində belə döyürmüş. Bəzən insan bu dünyada olan hadisələri, bu dünyada olan şeyləri məna aləmi ilə bir tutur. Görərsən, bu dünyada iki rükət namazın, əgər insanın iki rükət namazı qabul olursa, elə kifayətdir, bəsdir ona. Bəzi insanlar illərlə ibadətdədir, səxavətdədir, məscid dikdirir, yaxşılıqlar eləyir, ehsanət eləyir. Özü özlüyündə ücüb yaranır ki, bəli, mən məqam sahibiyəm. Vallah o cür deyir. Əgər Allah ədaləti ilə rəftar eləyə bizi ilə, bizdən əsər əlamət qalmaz. Gördüm, bir dostlardan biri uşağı vurur, balaca bir oğlu var idi, neysə xəta elədi, vurdu onu. Qoymadım vurmağa, çəkdim onu yanma, dedim, ey filan kəs, heç ömründə xəta eləməmsən, dedi, hacı, o qədər,
O kadar hatalarım olub. Dedim sen bu uşaq bilmir, qanmır, körpədir. Bilmir de uşaq dərk eləmir günah nədir, xəta nədir. Sən uşaq hər xəta eləyəndə ona vursun, uşaqda nəsər əlamət qalmaz. Sən elədiyin xətalar ki var, Allah əgər səni ilə, sən uşaqla elədiyin rəftar eləsəydi nə olardın? Allah hər xətamıza görə bizi vursaydı, bizdə nəsər əlamət qalmazdı. Allah rəhimlidir. Bəli, dərəzim budur. Allah'ın nimetleri bu alemde olan gördüğümüz şeylerin hamısı mucizedir. Adi bir ruhu, ruhsuz bir daş, heyvan. Eğer insanın dikkati ola, besireti açık ola, Aleyhisselam buyurdu, mən təbəssəra bir dünya, bəssər tahu. Herkes besiretle bu dünyaya nəzər eləyə gözü açılar. Mən əbsərə bir dünya. Əgər kim dünyaya bu gözdən baxa, o kör olar. İnsan bəsirət gözü ilə bu dünyaya baxa. Bəsirət gözü ilə baxmağın da böyük alimlər buyurur. Bu cəhətləndir ki, insan bu dünyanı müstəqil bilməyə, bir pol kimi hesab eləyə. Bir məqsədə çatmaq üçün bir yol kimi hesab eləyə. Əgər insan bu dünyaya müstəqil nəzərlə baxsa, kör olar. Təsəvvür elə insan durub buradan Kərbəlaya səfər eləyir. Məqsədi Kərbəladır. O getdiyi yol ki var, o bir səbəbdir onun məqsədinə çatmağa. Əgər cahil insan olsa yolun ortasında diyanar. Diyandın yolun ortasında məqsəddən qaldın. Məqsədin Kərbəla idi. Məqsədin Məşəd idi. Bizim məqsədimiz ahirətdir. Əgər biz bəsirət nəzəri ilə baxmasaq bu dünyaya kör olarıq. Bildim Musa Peygamberlə qarışqan əhvalatını. Bir Musa Peygamber ki, Kəlimullah idi. Gəldi ibadət yerinə ki, Allahla danışa. Qoydu ayağını, diqqət elədi, gördü bir qarışqa ayağının altında. Ayağını götürdü, dedi, ilahi vərəbbi. Bu qarışqanı niyə yaratmışsan? Ayağımı qoyub məhv eləyərdim onu. Sənin yaratdığın bir məxluğu aradan aparardım. İlahi, bu balacalıqda bu heyvanı, həşərəni niyə yaratmışsan? Gəldi Allahla mülaqat eləyəndə, Allah dedi, ya Musa, and olsun mənim izzəti cəlalımə, sən bura gələnə qədər qarışqa dedi mənə ki, bu Musa kimdir bunu yaratmışsan? Bu nədir axı bunu yaratmışsan? Bassalayıb məni məhv eləyəcəkdi. Fikir verin. İnsan biraz diqqət eləyəndə aləm danışır, aləm dilə gəlib, sadəcə olaraq eşitmək lazımdır onu. Dərdivallar zikr eləyir, insanın əli zikr eləyir, heyvanlar zikr eləyir, bunların hamısı mucizədir. İnsanın, bəli, cisminin qidaya ehtiyacı olduğu kimi ruhunun da qidaya ehtiyacı var. Əleyhissalamın hədisinə işarə eləyim. İnsanın cisminin 6 xüsusiyyəti var. İnsanın cismi 6 xüsusiyyətdən kənar döyür. Ya insan ölüb, ya insan diridir, ya insan xəstədir cismi, ya sağlamdır, ya yatıb, ya da oyaqdır. Bu 6 xüsusiyyətdən insanın cismi uzaq döyür. İnsanın ruhu da bu cürdür. İnsanın ruhunun həyatı onun elmi iləndir. Elm. İnsan nə qədər elmi təhsil alsa, o qədər ruhu diri qalar. Allahdan yalnız alimlər qorxar, elm əhli qorxar. İnsanın ruhunun diriliyi onun elmi iləndir. İnsanın ruhunun ölməyi onun cəhaləti iləndir. İnsan cahil olsa onun ruhu ölüdür. Diri döyür. Ölmüş bir şey, heyvanla heç bir fərqi yoxdur insanın. Ölü ruh nəyə lazımdır? O ki, Allah Quranda buyurur, mən bu Quranı dirilər üçün göndərmişəm. Məqsəd nəfəz alıb həyatı olandan getmir sadəcə.
qəlbi diriliyidən gelir söhbət. Allah buyurur, mən qəlbi dirilər üçün bu Qur'anı nazil eləmişəm. Görərsən, boy, buxun, pul, var, dövlət, amma ölüdür. Ölüb ruhu bunun. Heç bir ölü ilə fərqi yoxdur. Hər bir şey var üstündə, gözü, qaşı, gözəlliyi, boyu, buxunu, malı, dövləti, amma ölüdür. Diri döyür. O qədər elə insan var. Ruhu ölmüş insanlar. Bax, bu kəlamlar ki, hədislər ki, zikr olunur, moizələr ki, deyilir, onun məqsədi budur ki, insanın ruhu dirilə, oyaq ola, ayıla insanın qəlbi. Bəzi qəlblər o qədər ölüdür ki, moizə nəsihət də təsir eləmir onların qəlbinə. Bu ayələr, bu hədislər bənziyir yağışa. Göydən gələn yağış ki var, o da rəhmətdir. Bu moizələr bənziyir ona, ayələr bənziyir o yağışa, rəhmət yağışıdır. O rəhmət yağışı bəzən düşür necasətin üstünə, bəzən düşür güllərin üstünə. Güllərin üstünə o yağış düşəndə oradan nə gözəl qoxu gələr. Düzdür, düz deyir. Amma necasətin üstünə düşəndə oradan nə pisi gələr. Məyəm yağış həmin yağış deyir. Həmin yağışdır. Sadəcə olaraq düşdüyü yerlərin fərqi var. Xütbə də moizə də elədir. Bəzən birinə ayə, hədis oxuyursan və Vəhhabiyə deyirsən Allah sənə lənət eləsin, həq budur. Həq Əli iləndir, Əhl-i Beyt iləndir, sən hardan biləsən Əli kimdir? Həqiqəti deyəndə daha da artır onun qəzəbi. Nə üçün? Çünki onun qəlbi boğzla doludur, onun qəlbi kinlə doludur, onun zatı qırıqdır, onun qəlbi nəcasətlidir. Əlidən deyəndə elə bir atasını söyürsən. Müaviyyənin qalıqlarıdır da hamısı. Müaviyyənin qalıqlarıdır. Bəzən qəlblərə bu cür təsir eləyir, bəzən bu cür təsir eləyir. O qədər məclislərdə olmuşuq, bəzən danışmışam, elə an olub, bir 7-8 nəfər məclisi tərk eləyiblər, təsir eləyib onlara, qulaq asmaq istəməyiblər. Bəzi o gedənlərin məqsədi budur, eşitmək istəmirlər, qorxurlar həqiqətə eşitməkdən. Həqiqətə eşitməkdən qorxurlar. Allah and verəm, öz izzəti cəlalı xatirinə Allah bizi eşidib deyib əməl eləyənlərdən qərar versin. Bəli, Allahın neyməti çoxdur bu aləmdə ki, qiyamətə qədər biz onun bir dənə neymətinin, adı bir nəfəz almaq neymətinin şükrünü verə bilmərik. Mümkün deyir onun şükrünü vermək. Bu qədər neymətin içində ən böyük əzəmətli neymət bilirsiniz kimdir, nədir? Peyğəmbər və Əhl-i Beyt. Bunlardan gözəl. Şükür Allaha ki, Allah Teala bizi Xatəmül Ənbiya Peyğəmbərin ümməti qərar verdi. Allaha həmd olsun bizi Əhl-i Beytin aşiqlərindən, şiələrindən qərar verdi. Yoxsa biz neyniyərdik? Əhl-i Beytin şiəsi olmasaydıq neyniyərdik? Kim onlardan uzaqlaşdı, o neymətlərdən yolunu azdı? Düşdü, qərq oldu dəryada. Kim əlini dandı, yolunu azdı? Namazı bi vilayı u, ibadətis bi vizu, be münkiri əli bequn namazı xod qəza qınət. Onun vilayətini qabul eləmədən qılınan namaz dəstəmazsız namaza bənziyir. Be münkiri əli bequn namazı xod qəza qınət. Əlini inkar eləyənlərə deyin namazlarını təzələsinlər. Namazları batildir, bənziyir dəstəmazsız namaza. Məhəmməd ibn-i Müslim, Allah onu rəhmət eləsin. İmam Sadıq ə.sələmi deyir, bir gün İmam Sadıq ə.sələmdən soruşdum, Yebnə Rəsulillah, bəzi insanlar var, xuzuğla, xuşuğla ibadət eləyirlər. Oruclarını tuturlar, namazlarını vaxtında qılırlar. Amma sizin vilayətinizi qəbul eləmirlər. Bunlar nə dərəcədə ibadəti doğrudur bunların? İmam buyurdu ki, sənin cavabını mən bir məsələ ilə vermək istəyirəm. Bir hadisə ilə ki, Bəni İsrail tayfasında olan bir hadisədir. İmam buyurdu, Bəni İsrail tayfasında bir ailə var idi. Bu ailənin üzvləri
çok mümin, müttəqi, çok güzel insanlardı. 40 gün bu alenin hansı bir üzvü dua eliyerdi, ibadete eyleşerdi, çileye eyleşerdi, 40. gün dua eliyerdiler, duaları kabul olardı. İmam buyurur bunu, dikkat elə. Bir günlerin bir günü o alenin bir üzvü 40 gün bir haceti olur, 40 gün ibadete eyleşir, 40. gün duası kabul olunur. Təəccüb. İmam buyurur, gəlir Musa Peygamberin huzuruna. Deyir, ya Resulallah, hal qəziyyə bu cür, biz aləmizi hamı tanıyır bu İsrail tayfasında, siz də tanıyırsınız. Mən 40 gün təəccüdə oturdum, ibadət elədim, amma hacətim qabul olmadı. Bunun səbəbini deyin. Peygamberə buyurdu, ərz elədi. Musa Peygamber ərz elədi ilahı və Rəbbi, bunun hikməti nədir? Allah buyurdu, ya Musa, əgər o illərlə səcdədə qala, o qədər ağlaya ki, gözləri tökülə, mən onun hacətini qəbul eləmərəm. Səbəbi bilirsən nədir? O sənin peyğəmbərliyə və vilayət və nübüvvət və inamı yoxdur. Musa peyğəmbər yaxınlaşır, deyir, ey filanı, məsələ bu cürdür. Bəyəm, sənin mənim peyğəmbərliyimə inamın yoxdur. Dedi, ya Musa, Allah həq buyurur. Mənim sənin vilayətində, nübüvvətində şəkkim var idi ki, onun üçün istiğfar eləyirəm. İmam buyurur, ondan sonra duası qabul oldu. İmam buyurur, bizim məsələmiz, biz əhl-i beytin məsələsi bənziyir o məsələ. Hər kəs bizim vilayətimizi qabul eləməsə, onun ibadəti qabul deyir. Onlar bizim neymətimizdir, böyük neymətimizdir ki, Allah alıb əlimizdən. Allah canını sağ eləsin qirağatı ağanın. Bunu bu cür bir gün elə dəvət eləmişdik onun mədrəsəmizə. Bütün sözləri yadımda qalıb ağanın. Qirağatı ağa çox böyük şəxsiyyətdir. Hətta müştəhidlər də oturub ona qulaq asır. Hər cümələr efirlərdə indi bilənlər bilir. Onun xütbələri var lövhə ilə. Deyir, bilirsiniz Allah niyə 12. imamımızı əlimizdən aldı? Dedi, bir loru bir belə məsəl vuracaq, məsəl çəkəcəyəm sizin üçün. Dedi, bir məhəlləyə işıq idarəsindən gəlib işıq vurarlar ki, o məhəllə nurlu olsun, insanlar o nurla hərəkət eləsinlər. Deyir, o məhəllənin cəmatı vurub o işığı sındırırlar, o lampanı sındırırlar. Deyir, o işıq idarəsindən yenə gəlib ora bir işıq vururlar. O məhəllənin cəmatı vurur, o işıqı da sındırır. 3, 4, 5, ta 11 axırda işıq idarəsi deyir ki, qalın qaranlıqda, sizə nur yaraşmaz. Allah 11-dən elə 124 bin peyğəmbəri hesab eləmirəm. Allah 11 dənə nur göndərdi, misbah göndərdi bəşəriyyətə, 11-ni də qətlə yetirdilər. Axırıncısını dedi, qalın qaranlıqda. Ta bilin zülmətinə olan şeydir. Ta zülməti dərk eləyəndən sonra mən göndərirəm sizin üçün onu. Allah bu neyməti əlimizdən almasın. Bax, həyatımızda ən gözəl neymət, bax bu neymətdir. Ki Allah rəhmət eləsin bizim alimlərimizi, böyük şəxsiyyətlərimizi, ki bunları bizə yetiriblər Əhl-i Beyt əleyhimussalamdan, bu hədisləri, bu rəvayətləri bizə yetiriblər. İnşallah mən uzatmaq istəmirəm bu İmam Sadıq əleyhissalamdan xutbənin əvvəlində oxuduğum rəvayəti tərcümə eləyim, sizin üçün salavat hədiyə eləyim. İmam Sadıq əleyhissalam Loğman əleyhirrəhmədən rəvayət nəql eləyir. Buyurur, bir gün Loğman öz oğluna moizə eləyir. Və əzəbihi Loğman ibnəhu. Quranda da, ayələrdə də var Loğmandan. Buyurur, ya bunəyyə və ələm. Ey mənim evladım, bil və agah ol. Ənəkə sətəsəlu qədən İza vəqəftə bəynə yədəyilləhə əzzə və cəl ən ərbə. Ey oğlum, bil və agah ol,
Qiyamət günündə ki gətirərlər səni Allahla üz-üzə, Allahın müqabilində hesab-kitab aparılmağa, dörd şeydən səndən sual olunlar. Hamımıza aiddir. İnsandan dörd şeydən sual olunlar. Allah dörd dənə şeydən hər birimizdən sual eləyər. Bir, Allah buyurar şəbabikə fima əbləytə. Allah buyurar cavanlığımı harda keçirdim. Allah saxlasın sizi. Burada əksəriyyət cavandır. Allah sizi hifz eləsin. Allah bu yolda sizi sabit qədəm qərar versin. Allah buyurar cavanlığımı harda keçirdim. Cavanlıq ki bir böyük neymətdir. Cavanlıq ki çox gözəl bir neymətdir. Onu əgər insan Allahın yolunda xərcləyə, xoş onun halına. Qocalarda mühüm deyir, düzdür, o da kordur belə deyək. İnsan hər vaxt istiğfar eləyib, tövbə eləyib Allaha tərəf gəlsə, gözəldir. Amma onun gözəlliyi hara, bunun gözəlliyi hara. İnsan cavanlığını Allahın yolunda verə. İnsan o cavanlıq təravətini bu yolda qoya. Xoşhalın o insanın. Birincisi Allah soruşar cavanlığını harda keçirdin və ömrükə fima əfnəytə ömrünü hara sərf elədin ömründən soruşarlar insanın ən qiymətli vaxtı ömrüdür və malikə min məqtəsəbdə o mal pul ki qazanırdın hardan qazanırdın o da mühümdir qazandığın yeri deyərlər sənə Mənbəyi hardandı, hardan pulu ələ götürürdün? Halal idi, haram idi, qəsb idi, oğurluq idi, evlatlarına gidirdiyin pul, qazandığın pul hardan idi? Allah rəhmət eləsin Bəhlul Danəndəni, ondan bir rəvayət nəql eləyirlər, bir nəfər gəlir ağanın məhzərinə, cavan olur, deyir, Bəhlul, mən istəyirəm tələbən olan. Bəhlul deyir, buyur, tələbəm ol, razıyam, amma Bir sualım var sənə, cavab ver, sonra mən səni tələbəliyə qabul edeyim. Bəhlul soruşur ondan ki, yeməyi bacarırsan, çörək yeməyi. Deyir, bəli, Bəhlul, bacarıram. Necə yiyirsən çörək? Deyir, ya Bəhlul, tikəni götürəndə Bismillah deyirəm, əvvəla əlimi yuyuram, o süfrə mədəniyyəti də hamısını sayır. Bismillah deyirəm, tikəni balaca götürürəm, başqasının ağzına baxmıram, qutaranda əlhəmdülillah deyirəm, əllərimi yuyum, gözlərimin üstünə silirəm, vururam. Bəhlul dedi, yox, get haçan yemək yeməyi bacararsan, onda gələrsən. Bu hadisə təkrarlanır neçə dəfə, artıq o cavan bezir. Deyir, Bəhlul, nə olar? Mənə səbəbin de, cavabın de sualım. Mən istəyirəm sənin tələbən olan. Bəhlul buyurdu, ey cavan, çörək yemək bu qədər şərt istəməz. Onlar fərq idi, əsil döyür. Bilirsən, çörək yeməyin mənası nədir? Necə çörək yiyərlər? Tikəni əlvə götürəndə gör, o sənin yiyirsən, yoxsa yox? Diqqət elə. Əlvə götürdüyün and olsun Allaha, haram tikəyə min dəfə bismillahdır, xeyri yoxdur. O zatını necə değiştirə bilərsən? Bir şeyin zatını mümkün deyil değiştirmək. İt elə nəcisül eynidir, donuz elə nəcisül eynidir. Onun zatını değiştirmək mümkün deyil. Əgər değiştirilsə o artıq daha it olmaz, donuz olmaz. Ki bu şəri hökümdədir də it əgər düşə duzluğa, şoranlığa. O qədər şoranlıqda qala ki, artıq duza çevrilə, onu yemək olar. Yəni, artıq it döyür o. Artıq deyişdi, zatı deyişdi onun. Və min məqtəsəbdə Allah buyurar, o mal dövlət ki qazanırdın, kəsb elədiyin yer hardan idi. Və fima ənfəqdə və o pulu hara xərc eləyirdin. Dörd dənə şey. Cavanlıqdan soruşarlar, Ömründən soruşarlar, qazandığın yerdən soruşarlar və xərclədiyin yeri soruşarlar. Ki bu pulu ki qazanırdın, eybi yoxdur, halaldan qazandın. O qazandığın halalı hara xərc elədin, o da mühümdir. İsraf elədin, hara yerinə çatdırdın yoxsa yox.
Allah'a and verirəm öz izzəti cəlalı xatirinə, Allah'a and verirəm öz böyüklüyü xatirinə, Allah Teala bir and olsun bizi Əhl-i Beytdən ayrı salmasın. İlahi Rəbbi sənə and veririk öz izzəti cəlalının xatirinə, sənə and veririk öz böyüklüyün xatirinə. Öləndə la ilahe illallah kəlməsin dilimizdən əskik eləmə. İlahi Rəbbi qəbrimizin əvvəl gecəsi Mövla Əliyini başımızın üstündə hazır, nazir elə. İlahi Rəbbi sənə and veririk öz izzəti cəlalının xatirinə, mərdi namərdə möhtac eləmə. İlahi Rəbbi onlar ki bizə rəhm eləməzdər, bizə müsəllət eləmə. İlahi Rəbbi sənə and veririk öz izzəti cəlalının xatirinə, sənə and veririk öz böyüklüyün xatirinə. İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi Rəbbi ağanın nazənin mübarək qəlbini bizdən razı və xoşnud elə. İlahi Rəbbi sənə and veririk öz izzəti cəlalının xatirinə. İlahi Rəbbi öləndə Əmirəl-Müminin Əli ibn Əbi Talib əleyhissalamı başımızın üstündə hazır, nazir elə. İlahi Rəbbi ölənlərimizi qəriqi rəhmət elə. İlahi və Rəbbi bizə uzun ömür, bərəkətli ömür nəsib elə. İlahi və Rəbbi səni and veririk öz izzəti cəlalın xatirinə, bizi şəhid olanlardan qərar verginən. İlahi və Rəbbi səni and veririk öz izzəti cəlalın xatirinə, Əmirəl-Müminin Əli ibn Əbi Talib əleyhissalamın məhəbbətini qəlbimizdə günü gündən çoxalt ginən. İlahi və Rəbbi alimlərimizi, seyyidlərimizi, ürəfaları, üləmaları qəriqi rəhmət elə. Allahümme salli ala Muhammed ve ali Muhammed. Rahimallahu men adel. Fatiha ma's salavat. Allahümme salli